İqtisadi resursların öyrənilməsi İctimai Birliyi Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə yardımı ilə Gəncə şəhərində kiçik sahibkarlıq subyektlərində könüllü vergi ödəmənin əhəmiyyəti üzrə trening debat keçirib. Tədbiri giriş sözü ilə açan Azərbaycan Respublikası Sahibkarlar Təşkilatları Milli Konfederasiyasının Gəncə nümayəndəsi Afina Babayeva ölkəmizdə həyata keçirilən vergi islahatlarının sahibkarlığın inkişafındakı rolundan danışıb. Tədbirdə çıxış edən birliyin sədri layihənin rəhbəri Ruslan Atakişiyev layihənin məqsəd və məramından söhbət açıb. Diqqətə çatdırılıb ki, məqsəd kiçik sahibkarlıq subyektlərinə vergi ödəmənin əhəmiyyətini aşlamaq, onları könüllü ödəməyə meyilliyi artırmağa sövq etməkdir. Vergilər Nazirliyi Gəncə şəhəri 12 saylı ərazi vergilər departamentinin vergi ödəyicilərinə xidmət şöbəsinin baş dövlət vergi müfəttişi Rəşad Şamilov verginin dövlətin iqtisadiyyatındakı önəmindən bəhs edib. Tədbirdə firma rəhbərləri, mühasibləri və digər şəxslər iştirak ediblər. Daha sonra layihənin eksperti, vergi mütəxəssisi Radil Fətullayev kiçik sahibkarlıq subyektlərində vergi siyasəti və qanunvericiliyə riayət və son düzəlişlər mövzularında iştirakçılara trening keçib. Şalə Bayramlı İlham Məmmədzadə, Səs TV.